Qaraciyərin təbii yollarla təmizlənməsi. Qaraciyərin orqanizmin sağlamlığında böyük rol olduğu hamıya məlumdur. Qaraciyərin sağlam olması isə bizim qəbul elədiyimiz qidalardan, yaşadığımız mühitdən, ekologiyadan asılıdır. Qaraciyərin təmizlənməsini ev şəraitində təbii vasitələrlə həyata keçirmək mümkündür. Qaraciyəri təmizləməyə başlamamışdan əvvəl mütləq həkimə müraciət edib, öd kisəsi və qaraciyəri yoxlatdırmaq lazımdır. Çünki öd kisəsində iri daşların olması vəziyyətinizi ağırlaşdıra bilər. Xalq təbabətində qaraciyərin təmizlənməsi üçün müxtəlif tubaj üsulları vardır. Onlardan bir neçəsini sizlərə təqdim edirik. 1. Qaraciyəri təbii bitkilərlə təmizləmək. Bu zaman bir dəstə təzə cəfəri blenderdə üydülür. Üzərinə bir limonun şirəsi sıxılır. Şüşə qaba tökülüb, üzərinə bir stəkan su əlavə edilir və səhər ac qarına içilir. Bu proseduru 15 gün etmək illərlə qaraciyərdə yığılıb qalmış toksinləri xaric edəcək. 2. Qaraciyərin balla təmizlənməsi. Hər səhər ac qarına bir stəkan qaynar suyun içərisinə bir xörək qaşığı bal əlavə edilir və yarım limon sıxılır. Prosedur 10-15 gün təkrarlanır. 3. Qaraciyərin zeytun yağı ilə təmizlənməsi. Hər səhər ac qarına 2 xörək qaşığı zeytun yağının içərisinə limon şirəsi sıxılıb içilir. 4. Qaraciyərin bəkməzlə təmizlənməsi. Hər səhər 1 xörək qaşığı bəkməz isti suya qarışdırılıb içilir. Qaraciyərin təmizlənməsi zamanı aşağıdakı qaydalara əməl olunmalıdır. Müalicə vasitəsini qəbul edən zaman məhsul isti olmalıdır. Məhsulu qəbul etdikdən sonra sağ tərəf üstə uzanmalı və qaraciyər nahiyəsinə isti qrilka qoyulmalıdır. Proseduru edib evdən çıxmaq olmaz, çünki tualetə ehtiyac ola bilər. Tubaj olunan günlər yüngül qida qəbul etmək lazımdır.